Salam, hər vaxtınız xeyir, əziz tamaşaçılar. BDO TV-nin efirində xəbərləri izləyirsiniz. Sizinlə studiyada Aysun Əsgərovadır. Əvvəlcə anonslara nəzər yetirək. Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç Jurnalistika Fakültəsinin qonağı olub. ARB24 telekanalı ilə əməkdaşlıq müqaviləsi imzalanıb. Akademik Roald Sağdayev professor müəllim heyəti ilə görüşüb. İndi isə daha ətraflı. Bakı Dövlət Universiteti və ARB24 telekanalı arasında əməkdaşlıq haqqında müqavilə imzalanıb. Əməkdaşlığın Jurnalistika Fakültəsinin tələbələri üçün geniş imkanlar yaradacağı qeyd edilib. Bakı Dövlət Universiteti ilə ARB24 televiziyası arasında əməkdaşlıq müqaviləsi imzalanıb. Müqaviləyə görə, Bakı Dövlət Universitetinin Jurnalistika Fakültəsinin 10 tələbəsi ARB24 News Lab təlim proqramında təcrübəyə cəlb ediləcək. Təlimdə iştirak edən tələbələrin 50% işlə təmin olunacaq. Tədbirdə Bakı Dövlət Universitetinin professor, müəllim, tələbə heyəti və ARB24 televiziyasının nümayəndələri iştirak edib. Rektor Elçin Babayev bu təcrübə proqramının Jurnalistika Fakültəsinin tələbələri üçün əhəmiyyətini xüsusi qeyd edib. ARB24 MMC-nin direktoru Radik Smaylov isə çıxışında bildirib ki, ARB24 TV-nin yaradıcı heyətinin əsas hissəsini Bakı Dövlət Universitetinin məzunları təşkil edir. O həmçinin bugün imzalanan müqavilənin tətbiqindən sonra bu sayın daha da artacağını deyib. Ruslan Abbas, Zahid İbrahimov, BDO Xəbər. UWE Speak Dil Mərkəzinin və Kitab Evinin açılışı olub. Mərkəzin yaradılmasında əsas məqsəd BDO-nun tələbə və əməkdaşlarının ingilis dili üzrə danışıq və bacarıqlarının inkişaf etdirilməsidir. Bakı Dövlət Universitetində UWE Speak Dil Mərkəzinin açılışı olub. Rektor Elçin Babayev universitetin müəllim və tələbə heyətinin fərdi inkişafının önəmli məsələlərdən olduğunu qeyd edib. Yeni açılan dil mərkəzinin bu amalı xidmət etdiyini bildirib. UWE Speak Dil Mərkəzinin yaradılmasında əsas məqsəd tələbə və əməkdaşların ingilis dili üzrə danışıq və bacarıqlarının inkişaf etdirilməsidir. Mərkəzdə ümumi ingilis dili ASC və doktorantura imtahanlarına hazırlıq üzrə təlimlər keçiriləcək. Həmçinin burada tələbə və əməkdaşlar asudə vaxtlarını ödənişsiz Convention Club, seminar və müxtəlif intellektual oyunlarla faydalı keçirə biləcək. Ləman Babayeva, Zahid İbrahimov, BDO Xəbər. ABŞ-ın Maryland Universitetinin professoru Akademik Roald Sağdayev professor müəllim heyəti ilə görüşüb. Dünya şöhrətli alim, akademik Roald Sağdayev BDO-nun professor müəllim heyəti ilə görüşüb. Elmi fəaliyyətin təşkili və innovasiyalar mərkəzinin direktoru Mayıs Süleymanov fizika elminə, xüsusilə kosmik fizika sahəsinə böyük töhfə verən alimin elmi yaradıcılığı haqqında ətraflı məlumat verib. Daha sonra Roald Sağdayev metamateriallarda Progress adlı məruzə ilə çıxış edib. O, Amerika Birləşmiş Ştatlarının nüfuzlu universitetlərində aparılan elmi təcrübələr, elmi fəaliyyətin formalaşma mərhələləri və müəllimləri olmuş Lev Landau, Vitali Ginzburg haqqında danışıb. Rektor Elçin Babayev, Roald Sağdayevi Tatar xalqının böyük oğlu, Azərbaycan xalqının isə böyük dostu adlandırıb. Bildirib ki, alim ölkəmizdə kosmik sahədə tədqiqatlara böyük töhfələr vermiş şəxsiyyətdir. Bu il dekabrın 26-sında Roald Sağdayevin 90 yaşının tamam olacağına və bu əlamətlər tarixin BDO-da yüksək səviyyədə qeyd olunacağını diqqətə çatdırıb. Sonda Sağdayev görüş iştirakçılarının mövzu ilə bağlı suallarını cavablandırıb. Aynur Hökmürəvan, Zahid İbrahimov, BDO Xəbər. BDO-da Təhsin Mütəllimovun 90 illik yubileyinə həsr olunmuş Azərbaycan ədəbiyyatşünaslığının aktual problemləri mövzusunda Respublika İlmi Konferansı keçirilib. Tədbirdə qonaqlar alimlə bağlı öz xatirələrini bölüşüblər. Bakı Dövlət Universitetində dövlət mükafatı laureatı, əməkdar elm xadimi, professor Təhsin Mütəllimovun 90 illik yubileyinə həsr olunmuş Azərbaycan ədəbiyyatşünaslığının aktual problemləri mövzusunda Respublika Elmi Konferansı öz işinə başlayıb. Rektor Elçin Babayev yubilyarın Azərbaycan elminə və ədəbi fikir tarixinə misilsiz töhfələr verən böyük mütəfəkkir və şəxsiyyət olduğunu qeyd edib. AND Universitetinin rektoru Hafiz Paşayev Təhsin Mütəllimovun Mircəlalın ən sevimli tələbələrindən biri olduğunu və onu öz övladı kimi sevdiyini vurğulayıb. Daha sonra çıxış edənlər ədibin həyatı və elmi pedagoji fəaliyyəti ilə bağlı fikirlərini bildirib, xatirələrini bölüşüblər. Yaşının müdrik çağında da əsl elm fədaisi kimi yorulmadan çalışdığını, zəngin təcrübəsi ilə gənclərin yoluna işıq saldığını bildiriblər. Tədbirin sonunda çıxış edən Təhsin Mütəllimov 90 illik ömrünü ləyaqətlə yaşadığını deyib. Ələkbər Mansurlu, Zahid İbrahimov, BDO Xəbər. Türkiyənin Azərbaycandakı sabiq səfiri Hulusi Kılıç Jurnalistika Fakültəsinin qonağı olub. Qonaq 44 gün vətən müharibəsi Hulusi Kılıç informasiya cəbhəsində kitabını tədbir iştirakçılarına hədiyyə edib.
Türkiye'nin Azerbaycan'daki fövqəladə və səlahiyyətli səfiri olmuş Hulusi Kılıç Jurnalistika Fakültəsinin qonağı olub. Çıxış edən səfir ölkələrimiz arasında diplomatik əlaqələrin tarixi və 44 gün vətən müharibəsi Hulusi Kılıç informasiya cəbhəsində adlı kitabı barədə tələbələrə məlumat verib. Türkiye'nin Azerbaycan'daki səfirliyinin mətbuat müşaviri Hüseyin Altınalan, Jurnalistika Fakültəsinin dekanı Vüqar Əliyev, professorlar Sabir Məmmədli, Nesima Yaqublu çıxış edərək 44 günlük vətən müharibəsində Türkiyə Cumhuriyyətinin hər zaman Azerbaycanın yanında olduğunu İnformasiya cəbhəsində də qazanılan uğurları vurğulayıblar. Sonda diplomat müəllifi olduğu kitabı tədbir iştirakçılarına hədiyyə edib. Sevinci İbrahimzadə, Vurğun Mədətov, BDU Xəbər. Sizə çatdıracaqlarımız bu qədər. İndi isə Xədicə Hümbətlinin təqdimatında hava proqnozunu izləyəcəksiniz. Hər vaxtınız xeyir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu keçəcək. Bakıda gündüz 18, gecə 13 dərəcə isti olacaq. Sumqayıtda gündüz 17, gecə 12 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu, nisbi rütubət 50-60% olacaq. Azərbaycanın rayonlarında isə hava şəraiti əsasən yağmursuz keçəcək. Lakin axşam saatlarında dağlıq rayonlarda şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Səhər bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 26-31, dağlarda gecə 8-13, gündüz 15-20 dərəcə isti olacağı gözlənilir. Hava proqnozundan bu qədər. Sağ olun, sağlıqla qalın.